Amala Azərbaycan hökuməti məcbur elədi ki, insanlar 1 dekabrda Bakının mərkəzinə, Fəvarələr meydanına çıxsınlar ki, Salih Rüstəmliyə azadlıq tələb eləsinlər. Biz bu məsələdə artıq neçə həftədir danışırıq. Salih Rüstəmli nümunəvi dövlət xadimidir. İcra başçısı olub Azərbaycanlılar nə qədər belə icra başçısı tanıyırlar ki, o millətin bir qəpiyinə əyri baxmır. İcra məhsulu olub, kabinet həvəzinə yeri sängərlər olub. Bütün ailəsi ilə, qohumları, qardaşları ilə birlikdə döyüşlərdə olub. Azərbaycanın başkənd qələbəsini qazandırmış adamlardan biridir Salih Müstəmli. Və heç bir hüququ əsas olmadan cəfətçi məhbusları dəstəklədiyinə görə mənim şəxsi dostum olaraq o adam şəxsən İlham Əliyevin qəzəbinə tuş gəlib, onu şərrləyiblər siyasi sifarişlə. 7 il 3 ay müddətinə azadlıqdan məhrum eliyiblər. 4 ildir ki artıq həbsdədir. Bu gün 28 gündür ki aclıq aksiyasını keçirir. Özünüz düşünün. Cinayətkar insan, cinayətkar canına qəsd eləyərmi? 28 gün bu əzabı könüllü şəkildə yaşayarmı? Salih Hüseymli tamamilə günahsız adamdır. Heç bir təqsiri yoxdur. O azadlığa çıxmalıdır. Bütün Azərbaycan cəmiyyəti ona azadlıq tələb eləyir. Təkcə müxalifət yox, təkcə vətəndaş cəmiyyəti yox. Şəhid ailələri, Qarabağ qaziləri, sadə vətəndaşlar, Saleh Rüstəmlini tanıyan, onun əməlindən xəbərdar olan hər kəs onu azadlıq tələb eləyir. Amma Azərbaycan hakimiyyəti gözlərini yumub, qulaqlarını tıxıyıb, xalqın bu tələblərini eşitmir və ona görə də insanlar məcbur oldular, axır çıxdılar meydanlara. Və sizin dediyiniz kimi 5 nəfər inzibati qaydada həbs olunub. Xalq Cəfəsi riyaset heyətinin üzvü İlham Hüseyn 30 gün müddətinə həbs olunub. Xalq Cəfəsinin digər fəalları Elxan Əliyev, Səyyad Quliyev, Elçin Teymurov inzibati qaydada uzun müddətə həbs olunublar. Eyni zamanda ictimai fəallardan da həbs olunanlar var. Rüstəm İsmailbəyli heç həmin aksiyada iştirak edə bilməyib. Hər halda qohumları belə deyirlər. Amma Jens feal olduğuna görə, ərazidə olduğuna görə onu da həbs ediblər. 40 nəfərdən artıq insan zorakılıqla saxlanılıb. Onlarla insan şahiddilər, özlərinə eşidiblər ki, komandirlər deyirmiş ki, qolunu burun, qırın. Nümayişkərənə şəkildə kobudluq ediblərl təxmin o aksiyanın iştirakçılarına. Xalq Cəfəsi rəyəsət heyətinin üzvü Saqib Qurbanov çox ağır xəsarət aldı. Keçmiş siyasi məhbus xalq cəfətənsi Nərmanov şöbəsinin sədri Məhabəş Həsənov çox ağır xə xəsarət alıb. Mən bu gün getmişdim xalq cəfətəsinin fəralı Paşabəy Dadaşzadəyə baş çəkməyə. Yaşlı adamdır, 65 yaşı var. Pədib Salih Rüstəmli azadlıq tələb edib. Qolunu vurub bir neçə yerdən sındırıblar. Belə vicdansızlıq mı olar? Belə zalımlıq mı olar? Azərbaycan xalqı görmür mü bunları? Qadınlarla necə rəftar elədilər? Sürüdülər qadınları, yerə yıxdılar, hər kəsə qarşı zorakılıq elədilər. Və bütün hamısı buların Xaldın gözünün qarşısında oldu. Və bütün bu 1 dekabrda baş verənlərin kulminasiyası Milli Şura Koordinasiya Mərkəzinin üzvü Tofiq Yaqubluya qarşı edilən idi. Tofiq Yaqublunu zorakılıqla həbs etdilər. Artıq Onun saxlanılması qaydasından görünürdü ki, ona qarşı fiziki zorakılıq olacaq. Sonra da Tofiq bə özü ictimaiyyəti məlumatlandırdı və göz qabağındadır İlham Əliyevin polislərinin əl işləri. Tofiq Yaqublunu həm bölmədə döyüblər, aparıblar, deməli, şəhərdən kənarda da döyüblər və məqsədli şəkildə cəmiyyətə nümayiş etdirməkdən ötrüb. Birbaşa gözlərin üzərindən vurublar. Hər iki gözünün üzərindən ağır zərbələr vurublar Tofiq Yaqubluya. Yeri gəlmişcən çox böyük risk eliyiblər. Tofiq mə gözünü içə də bilərdi. Bilirsiz bu nə demək olardı? Ölkəni hansı xaosa sürükləyirlər bu adamlar öz cinləri ilə, qərəzləri ilə, qisas hissləri ilə, öz yekəxanalıqları ilə, öz hiqqələri ilə ölkənin taleyi ilə faktiki oyun oynayırlar. Mən özüm işgəncə görmüş adamam. Vaxtilə prokurorluğa göndərdiyim şikayətə mən bədənimdə 20 xəsarətin şəklini göndərmişəm. Avropa Məhkəməsinə də göndərmişəm. Amma o zaman o xəsarətlərin böyük əksəriyyəti mənim üzümdə değildi. Onlar çalışırdılar ki, üzümdə az xəsarət olsun ya da olmasın. Amma bu dəfə görünür ki, siyasət dəyişib. Məxsus olaraq Tofiq Yaqubluya elə işgəncə verilib ki, hamı görsün ki, biz Tofiq Yaqubluya işgəncə vermişik. Heç kimin şübhəsi olmasın. Bu nədir? Bu qısastır. Tofiq Yaqublunun prinsipal çıxışlarına verilən reaksiyadır. Tofiq Yaqubludan həqiqətləri ifadə etməsinin qısası nə olurlar? Ya bu ən qeyri-təsəvvür edə verilmiş sifarişdir. Mən heç bir təsəvvür eləmirəm ki, İlham Əliyevin şəxsi istəyi və ya razılığı olmadan hansısa polislər buna cəsarət edəyəllər. Mən heç bir təsəvvür eləmirəm ki, Nazir Vilayət Eyvazovun istəyi və ya razılığı olmadan hansısa polis əməkdaşı bu sifarişi yerinə yetirər. Aydın məsələdir bu. Hər kəs bunun fərqindədir ki, necə ola bilər bütün dünya bu gün Tofiq Yaqubluya törədilmiş bu vəhşilikdən danışır. Dünya mediasının gündəmindədir bu məsələ. Azərbaycan hökuməti indi və gələcəkdə dəfələrlə bunun nəticələri ilə qarşılaşacaq. Ölkənin daxilində ictimai rəyə çox neqativ təsir göstərib. Hakimiyyətin mənəvi siyasi baxımdan belini qırıb bu hadisə. Bunu kim söz başını eləyə bilər? Və bunu eləyən adam cəzasız qala bilər? Aydın məsələdir ki, bu dövlət səviyyəsində verilmiş göstəriş olub. Siz çox doğru bir məsələyə toxundunuz. Hörmətli Tofiq bəy də açıqlamalarında bunu deyib. Tofiq bəy də nə tələb olunurdu? Bu hissəsi çox əhəmilidir. Həcəm və dənlər. Tofiq bəydən tələb olunur ki, siyasətdən keçsin. Nə deməkdir ki, siyasətdən keçsin? Tənqid eləməsin daha İlham Əliyevə. Dəyişikliklər uğrunda mübarizə aparmasın. Şəxsi nümunə göstərməsin öz cəsarəti ilə. Xalqa mübarizə səsləməsin. Və bir də nə tələb eləyirlər? Əli Kərimin yanında olma, ondan aralan, ondan uzaqlaş. Nəyə görə sizcə? Düşünün bir. Mənsiz özünüz düşünün bu barədə. Nə ilə əlaqadardır bu? Nəyə görə Əli Kərimə niyə bu qədər nifrət eləyirlər? Əlbəttə ki, bizim şəxsən elədiklərimiz çox şeylər var ki, həqiqətləri danışırıq, həm də Azərbaycanda oturub danışırıq həqiqətləri. İctimai rəyin aldadılmasına imkan vermirik. Yeri gələndə şəxsi nümunə göstərib insanları mübarizəyə səfərb edirik. Hökumətə qarşı hər zaman alternativ fikri ifadə edirik və sənayə Amma mənim fikrimcə burada şəxsi faktor həll edici deyil. Mən bilirəm ki mənə də nifrət eləyirlər, necə ki Tofiq bəyə nifrət eləyirlər şəxsi baxımdan. Amma bu məsələ məsələnin hamısı deyil. Nədən bilirəm? Çünki bütün bu olub keçənlərdən sonra, o cümlədən hətta 19 oktyabrdakı o işgəncələri də mən görəndən sonra bu hökumət axı başqaları ilə birlikdə mənə də dialoq təklif eləyirdi. Yəni o səhifələri qatlamağa hazır idilər. Mənimlə hakimiyyətin arasında olan şəxsi heç nə deyil. İstəyim bunu hər kəs bilsin. Heydər Əliyev hakimiyyətə gələndə ilk günlərdən mənimlə işləmək istəyib, mənə işdə qalmağımı istəyib. Sonra da yenə də əməkdaşlıq təklif eləyib. Və sonuncu dəfə də mənə təklif olunub ki, həmin bu dialoq prosesində iştirak edim. Zəmin nə belədir, bir il yarım bundan qabaq. Yəni bu şəxsi məsələ deyil, bu mövqe məsələsidir. Əziz həmvətənlər, Əvvəlcə bu mövqe məsələsidir, bunu bilməlisiniz. Bu prinsipiyal mövqeyini öz hakimiyyətlərinə təhlükə görürlər. Ona görə istəmlər ki, bu prinsipiyal mövqeyini bölüşən, paylaşan, eyni mövqedə olan adamlar çox olsun. İkinci və ən əhəmiyyətlisi. Hökumət istəmir ki, güclü bir təşkilat olsun onun qarşısında. Biz təşkilatlanmış bir gücü təmsil edirik. Azərbaycanda hal-hazırda və artıq neçə müddətdir, neçə illərdir ki, hökumətin qarşısında təşkilatlanmış güc olaraq Milli Şura Xalq Cəphəsi birliyidir. Və mən həmin güvvələrin təmsilçilərindən biriyəm. Hökumət istəmir ki, prinsipal siyasi mövqeyi olan, cəsarətli mövqeyi olan siyasətçilər bir yerdə olsun. Hökumət istəmir ki, qarşısında elə bir qurum olsun ki, Onun ictimai rəyi aldatmağına mane olsun. Hökumət istəmir ki, qarşısında elə bir qurum olsun ki, istənilən məqamda xalqı etirazlara səsləyib ciddi mitinqlər təşkil edə bilsin. Hökumət istəmir ki, qarşısında elə bir qurum olsun ki, xalq və bütün dünya tərəfindən gerçək bir alternativ kimi qəbul olunsun və gerçək bir müxalifət olsun. Elə bir qurum olmasın ki, Orada yüzlərlə, minlərlə cəsur insan çiyin-çiyinə dürənsün, bir təşkilatda təmsil olunsun, bir komandada təmsil olunsun. Hökumət bunu istəmədiyi üçün Tofiq Yaqubludan tələb eləyir ki, aralan ordan. Bir yerdə olmayar Əli Kərimli ilə. Hətta Tofiq Yaqublu kim adamdan da bunu tələb eləyirlər. Siz təsəvvür eləyirsiniz? Əslində normaldır axı, məntiqi olan adam Tofiq Yaqubludan bunu tələb eləməli deyil. Tofiq Gabubulu öz həyatı ilə, həyat fəlsəfəsi prinsipləri ilə heçmə imkan verməyib ki, ona bir belə bir təklif olunsun. Amma hətta ondan da tələb eləyirlər ki, ayrıl El Kərimlidən. Yerə gəlmişdən Sevinç Xanım, mən hörmətli izləyicilərimizlə bir məsələni də paylaşmaq istəyirəm burada yerə gəlib. Tez-tez yəqin ki, bir çoxu xoş niyyətlə, amma bəziləri də məqsədli şəkildə mənə çağırışlar eləyirlər. Filankəslə niyə birləşmirsən? O Filankəs də İlham Əliyevin adını belə çəkə bilər. İndi mən sizdən soruşuram. Siz təsəvvür eləyin ki, siyasətçilərin mənimlə bir s sırada, bir komandada olmaması üçün adamlara nələr edirlər? Tofiq Yahubulu ilə hər şey aydındımı? 19 oktyabrda da ona işgəncə verib Əli Kərimdən aralan Milli Şuradan get demişdilər. Bu dəfə də siyasətdən get Əlkərimdən arılan deyiblər və buna görə Tofiq Yaqublu kimi cəsur bir insana ikinci dəfə də işkəncə verirlər. Bəs milli şuradakı birliyimizi pozmaqdan ötrür. Hörmətli Milli Şura sədri Cəmir Həsəniyə qarşı elədiklərini hara yazaq biz? Hansı əxlaq kitabı qəbul edir bunu? Hansı mənəviyyat qəbul edə bilər bunu? Və nə qədər ölkədə siyasətçi var ki, bütün bunları gözünün qarşısına alsın? amma Tofiq Yaqublu kimi, Cəmir Həsəndi kimi durduğu yerdən tərpa bilməsin. Milli Şura Koordinasiya Mərkəzinin digər üzvlərinin başına gətirilənlərə baxaq biz. Milli Şura Koordinasiya Mərkəzinin üzvü Gültəkin Hacvəylinin evini əlindən alırdılar. Tamamilə əsasız şəkildə məcbur elədilər ki, 91 min manat ödəsin. Daha neçə nəfər siyasətçi var ki, siyasi mövqeyini düşərgəsini satmamaqdan ötrür evindən 91 min manatdan keçsin. Hal-hazırda Milli Şura Kardına Səmərkənd üzvü Vidadim İrkamalan üzərinə 103 min manat cərimə qoyublar. Aldığı halal pensiyalarına görə. İndi onun taleyi həll olunur, hələ məhkəmə prosesi gedir. Daha neçə nəfər müxalifət lideri tanıyırsız ki, onun 103 min manatını əlindən alsalar, amma yenə də mövqeyindən vaz keçməz. Milli Şura Kardına Səmərkənd üzvü Nuraddin Mustafaevin 3 övladını bir gündə işdən çıxarddılar. Haradan? Daxili İşlər Nazirliyindən, prokurorluqdan. 500 manatlıq bir işə, ayda 500 manat maaşı olan bir işə düzəlməkdən ötür. Nə qədər insanlar var ki, mövqelərini satmağa hazırdılar. Daha neçə nəfər tanıyırsız ki? 3 övladının bir gündə işdən çıxarılmağını gözə alacaq, amma deyəcək ki, mən olduğum yerdən tərpənmirəm olduğum qurumun sıralarını pozmuram və bizim digər dostlarımız Milli Şurada. Bu şəkildə qalırlar onlar bir komandada. Siz nə qədər adan təsəvvür eləyirsiz ki bu təziqlərə dözə bilər. Ya, Xalq Cephesinin rəhbərliyində olan adamlara. Ceymur Həzin Xalq Cephesinin Sədr müavini 5 il günəgün həbsi attı. Yanına nə qədər emissarlar gəldi, heç birini dinləmədi. Xancəpəsrəyəti həyasətli üzvü Fuad Qəhrəmanlı 4 dəfə məhkum olunub. Özündən gedənə qədər işkəncəyə məruz qalıb. Amma ona edilən təklifləri yaxın buraxmayıb. Xancəpəsrəyəti həyasətli üzvü Asif Yusifli 5 il müddətinə günəgün həbs yatıb. İmkan da verməyib ki, ona həmin bu aşağılayıcı təkliflər edilsin. Xancəpəsi həyasətli həyasətli üzvü Məhəmməd İbrahim 3 dəfə siyasi məhbus həyatı yaşayıb. Heç kim cəsarət eləyib ona partiyadan getdiyə bilməz. Partiyamızın digər üzvləri hal-hazırda məhkəbbəssə olan Əqil Məhərrəmli 4 ildə həbsdədir. Xayış minnət edirlər. Mövqeyini dəyiş, giz o az yaşlı uşaqlarına qovuş. Amma insan necə prinsipiylə şəkildə mövqeyində qalır? Cəlil Hüsnəmlinin apardığı mübarizəni siz görürsüz. Bizim gənclərimizin apardığı mübarizəni görürsüz. Fuad Əhmədlinin, Orxan Baxışın digər bizim gənclərimizin apardığı mübarizələri görürsüz. Xalq Cəphəsinin Rəyasiyyət Təyinatının üzvü Məhəmməd Məcidli siyasi məhbus həyatını yaşadı. Məhkəmədə də meydan oxudu hökmətə. Ona necə durub təklif eləyə bilərdilər ki, sən mövqeyini dəyiş? Xalq Zəfərsəyyət Həyatının üzvü Ayaz Məhərrəmli özü içirdiyi vəzifəsini socardan, atasını işdən çıxartdılar, qardaşını işdən çıxartdılar. Digər qohumlarını işdən çıxartdılar, özünü şərliyi pərs elədilər. Çoxmu belə adamlar var ki, bütün bunlar gözə alsın, amma desin mən prinsiplərimdə sadiqəm. Xalq Zəfərsəyyət Həyatının üzvü Rəftiyar İmanov akademiyada işini itirdi, qardaşını işdən çıxartdılar, bacısını işdən çıxartdılar, uşağını məktəbə götürmədilər hamon prinsiplərindən bir addım geri boymadım. Bu gün indi inzibati qaydada həbs olunmuş həmin İlham Hüseyn və bizim bütün başqa digər dostlarımız bu mübarizənin içində olan insanlar nələrdən keçib bu sıralarda mövqelərini saxlayırlar. Əziz həm vətənlər, saymaqla qurtarmaz. Mən məcburam ki, çıxışımın hamısını buna həsr eləmim. Ona görə də bu hissəni yekunlaşdırmaq istəyirəm, amma sizə Açıq verdiyim mesaj budur ki, bəli, bu prinsipiyl müvqeydə olmaq asan deyil. Bizə olmazın təzyiqi edilir. Siz xatırlayın ki, mənim çürucum da bu günləri şərhləni pəçs olunub. Mən ictimai asaslarla mühafizə edən Niyamdın Əhmədovla dövlətin düşməni kimi davranırlar. Erməni diversantına olmayan münasibəti Niyamdın Əhmədova göstərirlər. Mənim köməkçim də siyasi məhbus həyatı yaşayıb. Mənim muavinim Gözəl Bayramlını məhbələdilər. Faktiki onun vaxtsız aramızdan getməsinin səbəbi yaşadığı repressiyalar oldu. Yaddınızdadır yəqin Gözəl Bayramlını hansı vəhşiliklə qollarını vurub həbs etmişdilər. Dərmanlarını vermirdilər. Biz Adliye Nazirliyinin qarşısında fikət keçirirdik, adam xəstədir, Gürcüstandan müalicədən gəlir. Vicdanınız olsun, vermədilər dərman. Elnur Fərəcov, Gəncəcik bir gənc məhvelədilər, indi 5-6 yaşında uşağı atasız qalıb. Bu cür təcrübələr var ölkədə. Bunu nəyə görə danışdım? Bəlkə də növbəti dəfə əslında bir çoxunuz sadiq izləyicilərin xəbəri var bunların xeylisindən. Ona görə ki, birincisi bilmək lazımdır ki, hər oğlun, hər azərbaycanlının kadının işi deyil. Bu sıralarda olsun. Burada olan insanların qadrını bilin. O tez-tez çoxu trollardır bunu yazanlar ama bilirim sadə insanların arasında da olur. Danışmaqla nə olacaq ki? Birincisi danışdığımıza görə görüm başımıza nələr gəlir. Görüm danışdığımıza görə, o həqiqətlərə görə biz hansı bədəli ödəyirik. Tofiq Yaqubununu heç unutmayın. O ən parlaq bir nümunədir bizim hansı bədəli ödəməyimizin digər mənim sadaladığım və sadalamadığım insanları unutmuyorum. Həmin o sözün bədəli nədan ibarətdi görün onu. Elə bu günlərdə Cənzədən Şahin Hacını həbs elədilər. Sərt tənqidi yazlarına görə. Pəsarzamin bəyinə görə həbs eləyiblər. Yenə də həmin həqiqəti polisin üzünə dediyinə görə, ifşa elədiyinə görə, sözün qudratı budur və indiki repressiv şəraitdə bu haqq sözü demək Böyük bir igidlikdir. Hər kəsin deyə biləcəyi məsələ deyil. Bunu yadınıza salmaq istəyirəm. İkincisi bu ölkədə müxalifət yoxdur deyə danışan insanlar da var. Yaxşı, sən müxalifəti sevməyə bilərsən. Əhli kəramliliyi sevməyə bilərsən, hətta nifrət edə bilərsən. Amma vicdanı olan adam necə deyə bilər ki, bu ölkədə müxalifət yoxdur? Bəs biz nəyin davasını aparırıq? Tofiq Yaqub oğlu nəyin davasını aparır? Əli Kərimli nəyin davasını aparır? Bu qədər salanan, repressiyaya məruz qalmış adamlar nəyin davasını aparır? Qarabağ qasibi Məbək Həsənov 2 dəfə siyasi məhbus həyat yaşayıb, 1 dekabr aksiyasında da ağır xəsarət alıb. Nəyin davasını aparır o? Kiminləsə qonşu davası var? Yoxsa hökumətdən hansısa bir maddi umacağımız var? Bu millətin sözünü canımız, qanımız bahasına deyirik. Heç kimə də buna görə minnət qoymuruq. Heç kimdən də buna görə sağ ol, təşəkkür gözləmirik. Amma imkan da verməyin ki, bu qədər haqsızlıq eləsinlər. Bu qədər haqsızlıq da edilməməli də axı. Bu cür ağır şərtlər altında yalnız xalq zəfəsi və milliş vuranın rəhbərliyindən 20 nəfər son bir neçə ildə ağır repressiyaya məruz qalıb, amma hər dəfə yola davam demişik. Millətimizə qurban olsun demişik. Ona görə də sizdən umacağımız ancaq budur ki, heç olmasa həmin bax bu məqsədli, qərəzli adamların belə nahax kampaniyalarının ayaq tutub yerəsməsinə imkan verməyin. Bəli, Bə, gücümüz bu qədər nə yetir. Bizim gücümüz nədən asıldı? Sizin verdiyiniz dəstəkdən. Nə vaxt dəstəyiniz çox olsa, gücümüz onda çox olacaq. Haradan gətirim mən gücü? Rəhmətli elçibəyin məlum sözlərini təkrarlamaq istəmirəm. Əgər siz dəstək verməsəz, biz haradan gətirəcək o gücü, o cəsur insanları? Bu gün də var o, amma minlərlədir. Minlərlə bir milləti xilas etməyə kifayət eləmir. Heç 10 minlərlə də kifayət eləmir. Ona görə də, əzizəm vətənlər, Tofiq Yaqublunun, Azərbaycanın bu gerçək qəhrəmanının başına gələnlər Bizi zaman-zaman bu mövzuda danışmağa vadər eləyəcək. Bu məsələ elə-belə məsələ deyil. Bu məsələ unudulmayacaq. Bu cinayətkarlar cəzalarını mütmən alacaqlar. İnsanlığa qarşı edilən cinayətlərdə zaman axımı söhbəti yoxdur. Onların cinayət məsuliyyətinə cəlb etmə müddəti heç vaxt bitmir. Hər kəs bunu bilsin. O icraçılar da bilsin. O sifarişçilər də bilsin və Azərbaycan xalqı da burdan o nəticəni çıxarsın ki, Azərbaycanda Bu qədər ağır şərtlərdə belə həqiqət üçün canını fəda ediyən oğul və qızları var. Onların qiymətini sağlamında bilmək lazımdır.